şu galiba aldık. Ve Asya'da dönmemeli. Bizim komandamız Evvelce 54 kilogram çekici arasında dövüş kesilecek Rahim Najafov ve adam Lukasz bir kadar sonra ringe dahil olacak. Arenada Azerbaycan sedaları seslenir, şorları seslenir. Bu ise görüşün referisidir. Kazakistan temsilcisi Rıspayev Rahimcan. Ona bu işte Tunis'ten Abraham Mehmet, İrlandiyalı Gallagher Michael William ve Fransalı Fatih Matfua kömeliği gösterecek. Səbirsizliklə ilk görüşü gözləyirik. Ama çıxışda səbirsizlənirlər yavaş yavaş. Təbii ki, əgər bu görüş Bakıda, paytaxtımızda keçirilirsə, Serhedchi Olimpiya Mərkəzində keçirilirsə, muhteşem azarkeş desteği olmalıdır. Baku Fais komandasına. Azarkeş desteği tabii ki boksçularımıza, komandamıza əlavə stimul, əlavə güc verəcək. Bizim bugün 5 muhteşem görüş gözlüyor. Ona göre dayanmadan komandamızı destekləməliyik. Bir dəqiqə belə dayanmaq olmaz, çünki hər bir round həllenici ola bilər. Baku Fires növbəti görüşü gələn yanvarın 8-də, yanvarın ilk həftəsində keçirəcək. Astananı bu arenada qəbul edəcəyik. Bu komandanın səfərdə 4-1 hesabı ilə məğlub etmişik. Və gələn il 5-ci görüşü məhz Astana komandasına qarşı keçirəcək. Bu dəfə Bakıda. Səfərdə həm evdə qələbə qazanır. Mən əminəm ki, hər bir görüşdə biz onları yazdırırız. 10-20 boksçu arasında iştirakçı ola bilər. Hər komandada maksimum sayda milli boksçu təmsil oluna bilər. Digər ölkələrdən olan boksçuların sayı isə heyətin sayından asılı olaraq 3 ilə 6 arasında dəyişə bilər. Bu da qaydalara, reqlamentə daxildir. Müddəada. Beləliklə, 54 kilogram çəki dərəcəsində. Döyüşün iştirakçıları ringə daxil olur yavaş-yavaş. Əvvəlcə Cənubi Koreyanın Incheon Red Wings komandasının ən aşağı çəki dərəcəsində yer alan adam Lukasz. Maszczyk. Ringə daxil olur. Adam Lukasz, Maszczyk. Yaxın planda həmin maçını görürsünüz. İndi isə Rahim Najafov. Həm yerlimiz ringə daxil olacaq. Qazaxıstanda referi Rahimcan Rıspayev.
Adam Lukasz. Rezzet ile maraklanır ve Rahim Najafov. Ringe daxil olur əziz tamaşaçılar. Hərbiçilər arasında dünya çempionatının mükafatçısı 2008-ci ilə birinci Avropa Olimpiya turnirinin gümüş medalçısı. 2008-ci ilə Pekin yay Olimpiya oyunlarının 4-də 1 finalçısı. 2009-cu ildə Milanda AIBA'nın dünya çempionatında 4-də 1 finala qədər irəliyən idmançımız. Və nəhayət 2008-ci ildə AIBA'nın Dünya Kuboku uğrunda yarışlarının gürüz mükafatçısı Rahim Najafov ringə daxil oldu. İnanırıq ki, hesabı açan məhz bizim boksçu olacaq. 1-0 hesabı ilə məhz bu görüşdən sonra irəldə olacaq. Rahim Najafov çox sakit və təmkinli görünür. Təcrübəli, kifayət edən təcrübəyə malik bir boksçudur. Birinci round başlamaq üzrədir. 5 rounddan ibarət və hər roundda 3 dəqiqədən ibarət döyüşlər. Amma biz 5-ci raundu gözləməyək. Ümid edək ki, Rahim Najafov ilk raundlardan etibarən rəqibini nokauta salsın və vaxtından əvvəl qələbəni qazansın. Fikir verirsiniz, necə sakit və təmkinli görünür idmançımız. Artıq tam hazırdır. Referi Qazaxıstanlı Rahimcan İspayev indi Rahim Najafov da yoxlayacaq son olaraq və görüş başlayacaq. İlk görüş başlayacaq. Ağız qoruyucusunu da qəbul etdi Rahim Najafov. Bu isə onun rəqibi Adam Lukasz-dır. Beləliklə, görüşün başlaması üçün hər şey hazırdır, tamaşaçılar və referi, Qazaxıstanda referinin işarəsi ilə ilk görüş başlayacaq, möhtəşəm bir dəstək var Serhedchi Olimpiya İdman Mərkəzində. Beləliklə, ilk görüş başladı. Baku Fires və İnçuan Red Wings komandası arasında ilk görüş 54 kilogramda Rahim Najafov, rəqib isə Adam Lukasz-dır. Azərbaycan sədaları səslənir arenada. Adam Lukasz'ın hücumdə olduğunu görürük ilk saniyələrdən itibarən. Rahim Najafov təbii ki, diqqətli olmalıdır. Rahim indi blok qura-qura əç hücumlara bel bağlayır. Hakim görüşü saxlayır. Meydanın mərkəzində, ringin mərkəzində davranışı mübarizə edir. Hələ ki, təbii ki, ilk raundda kəşfiyyat xarakterli mübarizəni şahid olacaq. Rəqiblər, boksçular bir-birlərinin zəif və güclü nöqtələrini müəyyənləşdirməyə çalışacaqlar. İlk saniyələrdən etibarən daha sonra isə ən yaxşı zərbələrini, ən yaxşı zərbələrini həyata keçirməyə səy göstərəcəklər. Yaxşı işləyir Rahim Najafov.
istər müdafiə edə, istərsə də hücumda. İndi 3-4 gözəl zərbə Rəhim Nəcəmov tərəfindən. Və onun bu zərbələri də arenanı coşdurdu. Növbəti dəqiq zərbə. Zərbə vurduğunu bildirdi referi. Adam Lukasz indi təşəbbüsü əl almağa çalışır. Bir qədər soyudu bu saniyələrdə. Zərbəsi alınmadı adam Lukasz'ın və Rəhim Nəcəfovdan. Hücum, növbəti hücumu izlədik. Bu zərbələr dəqiq ünvanına çatsa mənə elə gəlir, adam Lukasz çox əziyyət çəkəcək. İki zərbələri bloka tuşlanır Rəhim Nəcəfovun. Təbii ki, aşağı çöndü dərəcəsində. Amma xalq var, çox nadir hallarda. Qeyda alınır, indi dəqiq zərbə. Sağ yumruğu ilə növbəti dəqiq zərbəsini şahid olduq Rəhim Nəcəfovun və ilk round başa çatdı. İlk 3 dəqiqə yekunlaşdı. Təbii ki, bu roundu Rəhim Nəcəfovun yazmaq olar. Bir neçə dəfə dəqiq zərbə indirdi Nəcəfov. Adam Lukasz'a. Hətta ən azı 2 zərbəsi rəqibin başına dəydi. Üz nahiyyəsində dəydi. Bir Rəhim Nəcəfovun məşqisi görüldü. Dedi, bu isə Adam Lukasz'dır. Müdafiəyə də diqqət yetirməlidir Rəhim Nəcəfov. Bunu məşqçimiz də ən hərəkətləri ilə onu bildirdi. Bu isə ilk raundda qeydə alınan maraqlı epizodlar. İkinci round başlamaq üzrədir. İşarə verildi və ikinci round başladı. Çünki ək hücumlar zamanı zərbələr daha qüvvətli olur. Boş buraxmaq lazım deyil. Təəssüf ki, bu rəqibin bir zərbəsi dəqiq oldu. Adam Lukasz yerə yıxılır. Refer indi Rəhim Nəcəfova xəbərdarlıq eləyir. Güləş fəndindən təbii ki, boksda istifadə etmək olmaz. İkinci raundda da mübarizə əsasən ringin mərkəzində keçirilir. İkinci raund bir qədər sönü keçir ilk hissəyə nisbətən. Təbii ki, Rəhim fəallığı artırmalıdır. Doğma azarçılıqlar önündə çıxış edir. Bu səbəbdən daha inamlı olmalıdır. Təbii ki, belə yarışlarda, komanda yarışlarında ilk qələbə vacib amildir, vacib hesab olunur.
ilk boksçunun qələbəsi, ilk idmançının qələbəsi, sonraki döyüşçülərin də görüşlərinə təsirini göstərir. İstər mənfi, istərsə də müsbət baxımlar. İndi Rəhimin növbəti qüvvətli zərbəsinin şahidi olduq. Bu adam Lukaşı qıcıqlandırdı. Adam artıq müdafiəyə fikir verir. Təəssüf, sağ əli ilə qüvvətli zərbə endirmək istədi Rəhim Necəfov, alınmadı. Rəqib bu zərbədən yayındı və ikinci raundda beləcə başa çatdı. İkinci raundda qeydə alınan maraqlı anlar. Rəhim Necəfovun üstünlüyü var bu ana qədər. Təbii ki, reportajın əvvəlində də bildirdim, hər raundun yekununa görə hesablamalar aparılır. Və sonunda ümumi rəy bildirilir, hakimiyyət tərəfindən də qalib müəyyən edilir. Üçüncü raund başladı. Alqış sədaları çoxalır Serhedchi Olimpiya İdman Mərkəzində. Rəhim hücumdadır, yenə hakim görüşü saxlayır, yenidən davam işarəsi. Rəhim Necəfov 3-cü raundda təşəbbüsü ələ alıb kifayət qədər. Bax, belə işləmək lazımdır. İndi Rəhim hakimə etirazını bildirirdi. Gözəl iki zərbə də reallaşdı Rəhim tərəfindən. İndi adam Lukaşın bir zərbəsi dəqiq oldu. Son 20 saniyədir ki, görüş tez-tez dayanır. Üçüncü raundun sonları da artıq. Ləkinə nokdaun qeydə alınıb. Təbii ki, nokaut da yoxdur elə. Hər iki boksçu ilk görüşün vacib olduğunu gözəl anlayır. Bu dəqiqdir. Yəni, ilk görüşdən sonra hesabda geridə olmaq komandasına baha başa gələ bilər. Bunu da çox gözəl başa düşür boksçular. Bu səbəbdən nəyin bahasına olursa olsun, Rəhim qalib gəlməlidir. Necəfovdan gözəl zərbələr, qarşılıqlı zərbələr. İstər sol, istər sağ əli ilə. Yaxşı işləyir hər iki əli ilə Rəhim Necəfov. Fikir verirsə, artıq rəqib də yorulur. Yorulmağa başlayır yavaş-yavaş. Və üçüncü raund yekunlaşdı. Son iki raund qalıb ilk görüşdə.
Yevgeni Kotov Rahim Necefova tapşırıqlarını verir. Bu ise 3-cü raundda qeyd alınan görüntülərdə. Beşçilərimiz tərəfindən qısa rolik şəklində yığılıb və bizlərə təqdim olunur. Dördüncü round başladı. Adam Lukasz dördüncü hissi fəal başlayıb. Təbii ki, Məşqçisi də bildirib, yəqin ki, bilir hesablarını geridə olduğunu və bu geriliyi aradan qaldırmağa çalışacaq son iki raundda. Rəhim Necəfov isə bu səbəbdən müdafiəyə xüsusilə diqqət yetirməlidir və ək hücumlar zamanı üstünlüyünü bir qədər də möhkəmləndirməlidir. Bu hücumlar zamanı, rəqibin bu hücumları zamanı Rəhim qüvvətli zərbə indirə bilər. Çünki adam Lukasın üzü açıq vəziyyətdə qalır hücum zamanı və bu üstünlükdən maksimum yararlanmaq var. 1-2 dəqiq zərbə rəqibə çətin anlar yaşada bilər. Dördüncü raundun sonları. Bundan sonra yeganə bir hissə qalır. Hər iki boksçu artıq yorulub. Bu hiss olunur döyüşdən. Qüvvətli zərbə Rəhim Necəfov tərəfindən əla, əla. Bu tempdə döyüşmək lazımdır. Məhz həmin zərbələr arenanı daha da coşdurdu. Azarkeşlər bu zərbələrin tez-tez təkrarlanmasını istəyir. Eləcə də biz. Rəqib buna cavab vermək istəyirdi və özü naqdana düşdü. Əhsən Rəhim. Gözəl, dördüncü raundun son saniyələrində Rəhim Necəfov iki qüvvətli zərbə indirdi və rəqib yerə yıxıldı. Təəssüf ki, bu raundun son saniyələrində qeyd alındı. Bir qədər, ən azı 15-20 saniyə tez olsaydı, Nakdandan sonra Rəhim bəlkə də nakaut edə bilərdi adam Lukasz. Məhz həmin zərbə hakim Rəhimi dayandırdı. Və nəhayət Baku Fires İnçuan Red Wings arasında ilk görüşün sonuncu raundu başlamaq üzrə dəstəmaşıqlar. Yevgeni Kotov son tapşırıqlarını verir Rəhim Necəfova. Başlayalım.
başladı. Sonuncu hissə başladı. Üç üstünlüyü Rahim Necefovun tərəfindədir. Ancaq bu üstünlüyü bir qədər də artırmaq olar. Çox qüvvətli zərbə Rahim tərəfindən. Rəqib bu zərbə qarşısında aciz qalır və bilərəkdən Rahimi qucaqladı. Təbii ki, bütün bunlar vaxt tutmağa, yorğunluğu çıxartmağa yönəlib. Boksda belə hallar tez-tez baş verir. Bilərəkdən vaxt tutmaq. İndi növbəti dəqiq zərbə. Artıq Rahim Necefovun qalib gələcəyi dəqiqdir. 5 round ərzində rəqibindən kifayət qədər çox dəqiq zərbə indirib Necefov. Növbəti zərbə. Təəssüf, bu zərbə dəqiq olmadı. Qoşa zərbələr Rahim tərəfindən. Roundun son olmasına baxmayaraq, hər iki əli ilə tez-tez işləyir hələ də. Arxadan vurmaq olmaz. Yəni, boyun nahiyyəsində zərb indirmək olmaz. Məsli Qazaxstanlı referi buna işarə etdi. Artıq görüşün son saniyələri. Rahim sədaları da eşidilir Serhedchi Olimpiya İdman Mərkəzində. Yenə adam Lukasz Rahimi qucaqladı. Bilərəkdən atılan addımdır bu. Fikir verirsiniz, artıq yorğunluğu açıq-açıq bir üzə olur. Və budur. İlk görüş başa çatdı. Rahim Necefov qalib gəldi. Bu dəqiqdir. Bir qədər sonra rəsmi şəkildə qalib elan olacaq. Hakim güclünün əlini qaldıracaq və inanırıq ki, bu Rahim Necefov olacaq. Bu isə görüşdə qeydə alınan maraqlı anlardır. Nəticələr artıq hazırdır. Baku Fires Inchuan Red Wings arasında görüşün ilk dueli yekunlaşdı. 54 kilogram çəki dərəcəsində Rahim Necefov, Adam Lukasz'la qarşılaşdı və indi bir neçə saniyə sonra referi qalibi müəyyən edəcək, rəsmi şəkildə qalib biləcək. Bu Rahim Necefov olacaq. Hər halda 5 round ərzində göstərilən görüş bunu deməyə əsas verir. Təbirsizliklə həmin anı gözləyirik və Rahim Necefovun əli qalxır. Rahim Necefov qalib oldu. Adam Lukasz'ı məğlub elədi 5 raundun yekununda. Azarkeşlər isə Rahim Necefovu ayaq üstə alqışlayırlar. Əhsən boksçumuza. 1-0 Baku Fires önündədir. Təşəkkür edirik boksçuya.